Tovuzda avtomobil bazarında qiymətlər o tutub yanır. Daha çox tələbat Rusiya istehsalı olan avtomobillərədir və bu tələbatda avtomobillər dəllalları üçün qiymət artımına şərait yaradıb. Alıcılar isə bir mövcud bahalaşma ilə razılaşmırlar. Satan çoxdur, alan yox. Görüntülər Tovuzdakı avtomobil bazarındandır. Hər 5 satıcıdan 3-ü artıq 4-cü dəfədir ki, nəqliyyat vasitələrini satmaq üçün bazara üst tutur. Satıcıların dili ilə desək, alıcı qıtlığı yaşanır. Alıcılar isə qiymətlərin o tutub yandığını deyir. Səhər saatlarından gələn alıcılar əllərindəki nəqd pulla istəklərinə uyğun avtomobili büdcəsinə uyğun tapa bilmirlər. Yaxşı maşının yaxşı da qiyməti olar, amma indi bazarda maşınlara istehsal ilinə və markasına görə satış qiyməti təyin olunur. Ekspertlər bildirir ki, Rusiya istehsalı olan avtomobillərə yanacaq sərfiyyatına və ehtiyac hissələrinin ucuz və əl çatan olduğu üçün tələbat çoxdur. Buna görə də qiymətləri bahadır. Xarici ölkə istehsalı olan avtomobillərin ölkəyə gətirilməsi və gömrüyü rəsmiləşdirilməsi isə çox baha olduğu üçün ilinə görə daha baha qiymətə satılır. Alıcılıq yoxdur, alıcılıq. Sonu qadar olsa, amma maşına bax sonra sonu deyə bilmək. Bax, boşuna gəlir.